Hürmet et vətəndaşlıq siyahlarımızı davamlaşdırmaz. Əndiki mazlumunda bu gənçi sağış kimi 19-cu yıl 11-ci ayının 9-cu günü əbdiki şəmbə mazlumunda. Sən qaldı umumi xalq narazılıq bildiriş güvətdi. O qoş pütürgən oquqçılar birdək avaz qaytırdı. Mazlumlu xəbər 11-ci ayının 9-cu günü cüngoğu nəzəri torbiyyəti deyilən qılımda xəbər mündaq başladı. Şangan cəmiyyəti də qarşılıq görüstəş, namay şiddət bilən davamlaşmaqda. İlkiçon Ali Məktəbnin oxuş bitiriş mürasımıda oqoqçıla cəmiyyət çıxışdın avval oxşaşmağan şəkildə ötküzüb bir işki qarışdırış, namay işini qollaydı qallıqını bildirişdi. Şangan Til Ədəbiyyat Universiteti oxuş bitiriş mürasımıda oqoqçıla oxuş bitiriş kimi kiyişib, ağzıqı maska tartıb, niqablanıb, şuar doğludur. Bunun içi de birisi cüngodin gelgen okuqçı, yeniden piçak çıkarıp şangalık okuqçılığa haybe kıldı. O şaş bir gündü Şangal bilen teknik üniversitesinin okuş bitiriş mürasımıda mektep başlığı Şivi tuyuksuzlu okuş bitiriş mürasımını toktup binadın yıkılıp ölüp ketken okuqçı Cuşin yöge matem tutuşuna orunlaştırdı. Erkin Asya Xtay Tili Programmisi xəbər qılıb mında görsən. 11-ci ayının 7-ci günü ətdiyəndə Şangandı. Cüngo Til Ədəbiyyat Universiteti oxuş bitiriş mürasimi başlanışdın burun. Zor bir türküm oquqçıla mürasim kiyimlerini kiyişib, bir türküm oquqçıla ağzıqı maska taqab, şanşərəb Şangandı qaytib kelidu. Dəvr inqilabi dəb yezil qalloz inqilabi kötürüb, namayiş qilib, oqoş pütürüş mürasimi yığılışı tərəqbə qarabban. Erken, adaletlik, demokratik tüzümlü buludikən andan Şangan məsilisi həl buludu. Qoludu pıçaq götərgən cüngoluq oqoqçı saxçılar tərpidi tutub elib getilgəndiyin ki, bir qısım oqoqçıla birləşmə bayanat oqub ötdi. Bayanatda qolqı elinğən şanqanlıqlanın küləş iradisi qollaydı qallığını bildirişdi. Şanqan hükümetini tənqit qıldı. Oqoş pütürgən oqoqçıla mındaq deyişdi. Oqoqçılar və bütün şanqanlı hazırqıçı uçurab gəlgən adaletsizlik, siyasi ziyankeşlik, ötküzüb biriş qanuni, niqablınışı çəkliniş qanuni, çəklimi uçurmaydıqan saxçılar zor ovallığı təqi təqdidin eytqanda birli siyasi tüzümlə asas qılıdı. Başqırış iqtidarı kəmçil, Fıralarının fikir tələbləriqə pərva qılmaydıqan birli siyasi tüzümlə, fəqət şu birli siyasi tüzümlə asas qılıdı və barlıq kəlgülük şu siyasi tüzümdün kəlibatıdır. Şanqanlıqla namayişi 5 ay davamlaşdı. Ötküzüb bir eş qanunlar yəz çəkindirib getildi. Ləkin xəliqdən Şanqan xalqının qəzibi təxiyyə. Tarqılıb kətmədi. Bizgin nəyti eniq ki, müstəbit hakimiyyətinin zoru vallığı təxiyyə bizdən aramızda. Fəqət ərkən, adil, bir demokratik tüzüm buluduq allı bolsa, andən Şangal məsələsi həl buluduq. Going Goy, 11-ci ayının 9-cu günü yeni film. Cüngu Kompartiyası halakət harpısıda qalcırlaşdı. Şanqanın vəziyyəti o sallaşdı. Cüngo Kompartiyası üzrünün halakitini tizlətməkdə. Xi Jinpingin yeni filmi 11-ci ayının 9-cu günü yutub. Demək, hazır tizləşdi, halakiti Kompartiya aldırıldı və hazır yəqindən bir Going Goy'un şuarı bulub qaldı, hörmətli vətəndaş. Yəni bir mazocaq. Bütün Şangan matem mürasim ötkəzi. Şanganda hər yerdə saxçıla və namayişçıla oturusda kəskən toqunuş hizmət. Mozulu xəbər 11-ci ayının 9-cu günü Amerika Avazdan Xtay Tül Proqramı istilan qılındı. Şangan xəbər mündaq başlandı.
Şangal Pen Teknika Üniversitesi'nin 22 yaşlı okuvusu Joe Shilley 11. ayın 4. günü seherde Jang Jun-o Saksterep meydan tazılaş elip beri vatkanda tuyuksuz binada yıkılıp davalaş önüm vermek 4 gün dinken ölüp gitti. Tordaşlar kez saat 8'de matem rasımı ötküzüşünü çakarak kıldı. Zor bir Türk'üm Şangal şehir ahalisi Jang Jun-o Şatiyen Dabo Tian Shui Dunmen Yuanlang Wangzhou, Huangpu, Shiwenhe, Katarlık şehir rayılarında Jun Xinli'ye matem mürasim ötküz, namayiş kıldı, yollarını tosup aldı, sakçılar bile otturdu, kesken, tokunuş, güzbel.